Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Haber verdiğimiz kimi Azerbaycan Diplomatik Akademiyasının tələbəsi Sərxan Həsənov kardeşi Ali ile birce Bakıda yaşadığı ünvanda dəm qazından boğularak ölüb. Qafqazinfo'nun məlumatına görə 2019-cu ildə qəbul imtihanlarında 696 bal toplayarak 3-cü qrup üzrə ölkə birincisi olan Prezident təqaüdçüsü Sərxan Həsənovun verilişlərin birində qonaq olarkən lentə alınan görüntüləri yayılıb. Sərxan Həsənov xarici ölkələrdə təhsilini davam etdirmək istəyirmiş. Allah rəhmət eləsin.